Əziz kanal izleyiciləri, köhnə günəşlidə 40 nömrəli avtobusun sonuncu dayanacağında Araz Marketin, buradan görsənir, Araz Marketin yanında gördüyünüz bu binanın 5-ci mərtəbəsində mənzil satılır. İndi isə gedirik həmin mənzilə baxmağa. Köhnə günəşli haqqında sizə onu deyim ki, bura Əhmədli və Həzəstanov metrosundan 15 dəqiqə məsafədədir və köhnə günəşli Bakının ən hündür yeridir. Patamdartdan da daha hündürdür. İndi isə gedək mənzilə baxmağa. İndi isə biz mənzilin içərisindəyik. Mənzilimiz sənədlə 42 kvadrat. Burada artırmalar var. Onu biz tam hesablaya bilmirik. Sənədlə küçənin 42 kvadratdır. Girişdə bax belə bir kondisioneri var. Burada belə bir sanitar qurşağı var. Daha sonra iki yataq otağı bir salon düzəldiblər. Kuxnanı balkona keçiriblər. Bu otaqdan üstünlüklə buradan yəni dəniz mənzərəsi görsənir birbaşa. Dəniz mənzərəsi görsənir. İstilik bu kombidir. Gördüyünüz əşyalardan bəziləri qalacaq. Daha sonra burada belə bir otaq var. Burada belə bir otaq var. Və bu da bizim qonaq otağımız. Belə bu formada. Mənzilin qiyməti hal-hazırda təklif olunur 75 min manata endirim olunacaq real alıcıya. Bu bir həftə içərisində zəng edən olsa yaxşı indirimlər ola bilər. İndi mən sizə kuxnanı da göstərdim. Bu isə mətbəx hissə. Yaxınlıqda görürsünüz marketdən Araz Market var. 40 nömrəli marşrutun dayanacağı və dəniz mənzərəsi. 75 min manata dəniz mənzərəsi. Bu da mətbəxi.